Azerbaycan Radyosu. O kent bizim kendimiz. Sen ne güzelsin ana vatanım. Dünyanın gözü sen doğma vatanım. Kedim otlar yurdu, ilk sevgilim sen oldun. İlk sözümüz vatan oldu. Yaşı minillerle ölçülen kadim yurt yerlerimiz. Tarihi, medeniyeti, abideleri, adet eneneleri, menşeti ve tanınmış insanlar hakkında maraqlı məlumatlar. Orada bir kent var uzakta. O kent bizim kendimizdir. Gezmesek de, gitmesek de, o kent bizim kendimizdir. Yaz gəlib. Yaz əkin biçinə, təsərrüfat işlərinə açılan qapıdır. Ruzi bərəkət çarçısıdır. Yazın bərəkətli olması arzusu ilə xoş gördük sizlərə, əziz dinləyicilər. Studiyada Gülnarə Nemətovadır. Yaz həm də ümiddir. Torpaqla, bitki aləmi ilə birgə ümidlərin də göyərdiyi fəsildir. Bütün arzularınız boy atsın. Dövlətimizlə, məmləkətimizlə bağlı diləkləriniz gerçək olsun. Niskinlərə son qoyulsun. Bizdən uzaq olan qədim yurd yerlərinin səsi heç vaxt qulaqlardan çəkilməsin. Bizə dincilik verməsin ki, ayrılığa son qoymaq barədə düşünək. Bu ayrılığı yaşayanlar həm də Qərbi Azərbaycanın, Pəmbəh Mahalının Hallavar kəndinin sakinləridir. Bugün onlar öz ağrı acılarını, bilgilərini bizimlə bölüşəcəklər. Gəlin onlarla tanış olaq. Kəndin ziyalıları Bəxtiyar Abdullayev və Bəhram Xıdırov. Xoş gəlmişsiniz. Mən də salamlayıram. Bəxtiyar müəllim, Pəmbəh mahalı tarixi mahal olub. Səfəvilər dövlətinin Qarabağ bəylərbəyliyinin 9 mahallarından biri olub. Kəndləri isə Saral, Arcud, Qursalı, Qızılörən və Hallavar idi. Hallavar kəndi qədim Alban vilayəti olan Qoqorena vilayətində yerləşirdi. Kəndin tarixi 5-6 əsrə söykənir. Bu tarixi əlbəttə siz daha yaxşı bilərsiniz. İlk növbədə icazənizlə sizə Qərbi Azərbaycanla bağlı apardığınız bu çətin işlərə görə təşəkkürümü bildirim. Siz bu radioverilişlə Oğuz illərinin hər bir mahal, rayon və kəndlərin tarixi, taleyinə yeni işıq salır. Bizim ana vətənimizin, Qərbi Azərbaycanımızın tarixi irsinin sənədləşdirilməsində və gələcək nəsillərin yaddaşında yaşayacaq məlumatlar bazasının yaradılmasında böyük yardımçı olursunuz. Qərbi Azərbaycan İcması rəhbərliyinə bu işlərdə zəhməti olan hər bir insana nailiyyətlər arzu edirəm. Hallavar elindən söz açmamış istər-istəməz biz tarixə nəzər salmalıyıq. Bir məsələni vurğulayım ki, bizim Loru Pəmbək mahalı heç zaman İrəvan xanlığının tərkibində olmur. Loru Pəmbək mahalının başına gələn faciələr gedir çıxır 13-cü əsrə Monqol-Tatar istilasına. Demək ki, 1236-cı ildə 3-cü həmlədən sonra Loru şəhəri darmadağın edilir. Hallavarın tarixi də mənsub olduğu bölgə kimi çox qədimdir. Hallavar eli Qərbi Azərbaycanın Loru Pəmbək mahalının cənubdan Ağlağan dağı, şimaldan Maymaq, Bayat, Oyuqlu, Ley dağı, Dibəkli, Bora, Güngörməz, Ayğır dağ əhatəsində yerləşirdi. Hallavar eli 5 kənddən ibarətdir. Heydərli, Yuxarı Kilsə, Aşağı Kilsə, Mollaqışlaq kəndləri. Burada dağ, yaylaq, yurt, meşə, bulaq, zirvələr, qayaların adları Oğuz Türkmənşəli adlardan ibarət olmuşdur. Bu toponimləri saymaqla bitməz. İllərimizin Nədralı, Kürtçapan, Mustafa Buğavuran, Dünyamalı, Keçidaşı, Əmirxan kimi yaylaqları var idi ki, illərimiz bu yaylaqlara may ayının axırında köç tutulardı və sentyabr ayının əvvəllərində isə geri kəndlərimizə dönərdilər. Maymaq dağından tutmuş dağ və yaylaqlarda pirli bulaqlar vardı. Maymaq dağı Pəmbək mahalı ərazisində 4 zirvənin adını daşıyırdı. Qazaq sultanlığı dövründə Maymaq dağına indiki Ağstafa Qazaq bölgəsindən dövlətli bəylər yaylağa köçürmüşlər və beləcə də Hallavar elinin dövlətliləri də həmin bölgələrə qışlağa gedirlərmiş. Ən böyük yaylaq Qoşabulaq yaylağı idi. Burada alaçıqların sayı 150-ni 200-ü ötürdü. Bu yaylağı uzaqdan seyr etməyin ayrı bir gözəlliyi vardı. Tarix var bu yerlərin, tarix var bu yerlərin. Havası sağ, suyu sərin, havası sağ, suyu sərin.
aç yenesi ne defterin, aç yenesi ne defterin. Bu dağlarda yo dağlarda, bu dağlarda yo dağlarda, bu dağlarda yo dağlarda, maral cürlü dağlarda. Hallavar adı hardan yaranıb və mənası nədir? İcazə verin deyim, Bəxtər müəllim danışdıqca tam bizim Hallavarın qədim tarixindən biraz mən ətraflı məlumat vermək istəyirəm. Hallavar adı tarixdə Gəncə xanlığının süqutundan sonra adlanır Hallavar adı. Bilirsiniz ki, bizim Pəmbək mahalı Gəncə xanlığının Qacaq sultanlığının tabeliyində olub, Dərəkət taxtı silsiləsindən İrəvan xanlığının həmsərhəd yerində yerləşib. 15-16-cı əsrlərdə 3-cü Muradın hakimiyyət dövründə bizim ərazilər Osmanlı tərəfindən işğal olunur. İndi bu gündə Türkiyədə Başbakanlıq arxivində Lorinin icmal dəftəri var. Orada bizim Hallavar kəndinin əvvəl yerində Böyük Qaraxan kəndi olub. Yəni onun tarixini həqiqi dəqiq bilən yoxdur. Biz onu nəyə əsaslandırırıq əsasən? Əsasən bizim qəbristanlıqda olan at və qoç heykəllərindən. Bu qədim Oğuzdan qalma yadigardır. Elə bir qəbirlər var idi ki, onun bəlkə tarixi bilinmirdi. Çünki qəbir daşları var idi ki, biz o daşlara baxanda fikirləşirdik, bu daşlar hardan gəlib. Və Çoraq dərəsi kəndi yerləşib həmin ərazidə. Sonradan dağ sürüşməsi nəticəsində və Səfəvilər və Osmanlıların bu ərazilər onda gedən döyüşlər nəticəsində cəmaat müflisləşdi və yaxud xəstəlik mi olur? Bir də Qaraley dağının torpaq sürüşməsi nəticəsində Qaraxan kəndinin bir hissəsi torpaq altında qalır. Kənddə adam qalmır, köçürlər. Bilinir Çoraq dərəsi deyilmişdə həmin kəndlər də 88-ci ildə bizim cəmaatımız oranı tərk edən dövrə qədər o xarabalıqlar bizim dövrə qədər var idi. Böyüklərimizin danışdığına görə iki nəfər olur, biri Xanvəli, biri Qədim olur. Bunlar İran xanının kəşfiyyatçıları olur. Bunlar kəşfiyyata gələn də, siz dediniz Hallavar mənası nədir? Bəli, o mənşəyinə. Bəli, mənşə buradan olur. Bunlar gəlirlər, görürlər ki, bizdə Hallavar da elə bir təbii coğrafi var, bir kəndə bir çay axır. Balıqlar çayda oynayır. İndi farıl deyirlər, bizim kəndə yeni zamanına qızıl balıq deyirlər. Bir-birinə baxır, bu yezləqlər görürkən kəşfiyyatçı deyir, buranın halı var. Bir balıqla doluna bilərik də, burada başqa heç ehtiyac yox. Çaylarda bu qədər balıq var. Bu halı var sözü çox dəyişib. Dini mənbələrdə də var. Yəni Allah var sözündən insanlar belə bir şirabdalın dövründə. Heydərlinin mənasısə deyirlər, burada Heydər bəy olub, o yaradıb, Heydər bəyli sonra Heydərli adına çevrilib. Bəzi mənbələrdə hamımız bilirik, miskinlilər, səfəvilərin, yəni müridləri olub. Bunlar gəlib Şah İsmayıl Xətainin babası Heydər şərəfinə Heydərli adı görürüm. Arxivdə dəlildir ki, siz bu Yaqublu kəndini məğrut elədiniz, Saçqaranın makaraşını elədiniz, Həmzə Çimən. Sonra görünürlər, orada Türk kəndi var idi, Azərbaycanlılar yaşayırdı, biz Qızılörən deyərdik kəndin adına. Götürüb atdılar Şinavan. Nə biləm, Ağbulaq kəndi vardı, Lüs Ağbur. Eyni hər şey, Ağbur bulaq demək, Lüs işıqlı bulaq. O kənd bizim kəndimizdir. Kəndlərimizdə çoxlu tarixi abidələr və qayaüstü rəsimlər onun tarixinin çox qədim olduğunu deməyə imkan verir. Hallavar kəndlərində yuxarı kilsə, aşağı kilsə, Hallavar Heydərli və Qaş kəndi məhəlləsində Alban imperiyası dövründən məbəd qalıqlarına rast gəlinirdi. Hallavar və Qaraxan bağında aşkar olunan qədim azərbaycanlıların araşdırılması zamanı erməni mütəxəssisləri bu qazıntı və tapıntıları dərhal dayandırırdılar. Buradakı qəbirlərin quruluşu və aşkar olunan qalıqlar nə İslam, nə də xristianlıqla olan dəfn qaydalarına uyğun gəlmirdi. Hətta insan skeleti nahiyələri bizim dövrün insanlarının boy ölçüsünə bərabər deyildi. Yaşlı nəslin nümayəndələri də bu böyük əzalara təəccüblənirdi. Biz həmin vaxtlar uşaq yaşlarında idik. Böyüklər söyləyirdi ki, həmin qəbirlərdə qədim dövrə məxsus silah və əşyalar da varmış. Daş baltalar, daş nizələr və s. Yuxarı kilsədə qədim bir Alban kilsəsi var idi. Mənim yadıma gələr, sonradan onu o kənddə məktəb tikiləndə, klubca tikiləndə bunu söktülər. Ermənilər qəsdən həmin kilsəni söküblər. Onun tikinti materiallarından məktəbin tikintisi üçün istifadə ediblər, aşağı kilsə məktəbi. Orada işləyən İsmail əmi var idi, orada bənni olub, deyir, bir dənə deyir, insanlar bilmirdilər bu nə olan şey, bəli, yəqin kitabə imiş, deyir, gətdik, deyir, gözəl bir uzundaş var idi, gətdik, qoyduq, üstündə yazılar vardı pəncərənin üstündə, məktəb binasında.
Ermənilər deyir ki, gündən sonra gəldilər, gördülər, qəsəd bunu deyir, götürdülər, yox elədilər o daşı. Aha, başqa daş qoydular. Yəqin tarix, belə-belə bizim tarixi mənbələrimizi bunlar silməyə başladılar. Bəm, bizim kəndin yaxınlığında iki dənə daş karxanası olub. Aha. Buradan daş istifadə olunmuyub, ancaq kisənin daşlarını söküblər. İkinci bir tərəfdə, Hallabarla aşağı kisə arasında bir dar dərə deyilən yer var idi. Orada qayaların üstündə xaç şəkilləri vardı. Erməni xaçı deyildi. Bunun hamısı Alman. Qədim Alban xaçları idi. Ermənilər çox çalışırdı. Ancaq qayalar o qədər yüksəklikdə, o qədər dedik ki, aşağı istələri yanından yol genişləndirmə haqqında götürdülər. Ancaq yuxarı istələr hələ qaldılar. Vətən imandandır dedilər. Vətənə gəldim, imana gəldim dedilər. Gəzməyə qürbət ölkə. Ölməyə vətən yaxşı dedilər. Biz də arı duru imanımızla vətən deyirik. O kənd bizim kəndimiz. Kəndinizdə Miskin Abdalla bağlı da maraqlı hadisələr olub. Dərəçək mahalında Axta, Razdan rayonunun bir kəndi Miskin Abdalın adını daşıyıb. Qara Kilsə, Quqaq rayonunun Mollaqışlaq, Haydarlı və o cümlədən sizin kənddə Miskin Abdalla bağlı 8 ziyarətgah olub. Miskin Abdal Osman Sarıvəllinin araşdırmalarında Hallavara, Maymaq ətəyinə köç edib gəldiyi zaman bu yerlərdə yaşayış olduğunu bildirmişdir. Maymaq dağı və Şoraq dərəsində Miskin Abdalın 8 ziyarətgahı var idi. Şoraq dərəsindəki ziyarətgahın sağ və sol tərəfindən 2 dağ çayı axıb gedirdi. Bu çaylar ziyarətgaha çox yaxın olsa da belə, güclü sel zamanı heç vaxt bu ziyarətgahlarda bir fəsad törətmirdi. Bu ziyarətlərdə insanlar niyyət etdikləri qurbanları kəsərdilər. Rəvayət edərdilər ki, günlərin birində Şah İsmailin qoşunu Miskin Abdalın ocağına gəlmişdir. Miskin Abdal bütün qoşun əskərlərini axşam sağınından sonra maral südünə qonaq etmişdir. Günlərin birində həyat yoldaşı marallardan süd sağarkən qab dolana yaxın görür ki, bütün südün hamısı qana döndü. Həyacanla qan kəsmiş südü gətirib Miskin Abdala göstərəndə Miskin Abdal baba qayıdır ki, Allahım, oğlum şadman nahaq qan tökdü. O ocaqdan bir ağac kösövü götürüb, o ağac kəsiyi Miskin Abdalın əlində burun-burun olubmuş. Qəzəbindən həmin ağacı yerə çırpır. Deyilənə görə torpağa sancılan bu ağac parçasının yerindən sonralar bir armud ağacı bitibmiş. Doğrudan da şadman nahaq qan tökməyibmiş. Miskin Abdal bu qətlə görə bir dəfəlik bu yerlərdən öz yükünü tutur, barxanasını yükləyir və deyilənə görə Gədəbəy tərəflərə üz tutur. Tarixi mənbələrdə yazılır ki, Səlcuqların Azərbaycanda yerləşməsindən sonrakı dövrlərdə bu ərazilər Bayat tayfasının iqtası olaraq qəbul olunub. Yəni, bir sözlə bu kənd və ətraf qonşu kəndlərin türk əhalisi əsasən Bayat tayfasına mənsub olublar. Kəndinizdə başqa hansı tayfaların nümayəndələri yaşayıb? Hallavar elinin, o 5 para kənd dedik, tayfaları 25. Bu 25 tayfalardan Heydərli kəndindən İrzallar, Tapdıqlılar, Şadmanlılar. Demək, Şadmanlılarla Miskinlilər Heydərli tayfasında. Sonra gəlir Heydərdən Nurullar, Fatırlar, Məmillər, Seyidillər. Seyidillər tayfası ümumiyyətlə çox böyük tayfadır. 27 şəcərəsi hazırlanmış bir kitab çapdan çıxmalıdır. Seyidillər tayfasının qolu Azərbaycanımızın indi çox rayonlarındır, çox kəndlərində var. Hallavar kəndində qədimlər, xanvəllər, İskəndərlilər, hansı ki xanvəllərlə qədimlər, Murad Xanlılar, Borallılar, Talıflılar, Töstüllər, Çavışlılar, Dəlləklilər, Həzillər, Məşhədillər, Sarı Məşhədillər, Dolxanlılar, Tatarlılar, Cavoylar və yenə İrzalılar. Yuxarı kilsədə Seyidillər, Xamoylular, Töstüllər. Bu Töstüllər də biraz Baməzə tayfa adıdır. Belədir ki, bunlar da zənnimcə
özlərini miskin abdal nəslindən olduqlarını təsdiqləməyə cəhd edirlər. Belə ki, onlarda tayfalarını soruşanda bir nəfər onlarda belə deyək də dilində lallığı olan adam var imiş. Köçdülər sözü deyib, köçdülər o da ifadə edə bilmədiyinə töstüllər kimi səslənib. Belə deyirlər indi bu rəvayətdir, nə dərəcədə gerçəklikdir. Aşağı kilsə, xanvəllər, dolxanlar, həzirlər, mollaxşlaq, seydirlər və İskəndərlər. İndi haşiyə çıxım, biz seydirlər tayfasından qol götürmüş tayfayıq. Aşıqlar tayfası. Deyilənə görə bizim babalarımız hökumət qanunlarına yatmayan insanlar olublar. Qazaq sultanlığında yaşadığı vaxtları. Bu qaçaqçılıq, quldurçuluq bunları tutub həbs eləyiblər. Həbs eləyəndə danışıblar ki, öz aralarında bəs bizim aqibətimiz pis olacaq, bizi Sibirə sürgü eləyəcəklər, biz vəziyyətdən necə çıxaq? Gəlin namaz qılmayaq, dəlliyə vuraq özümüzü. Və elə olur ki, bunları yoxlayırlar ki, görək bunların ağlı başında olan insanlardır, yoxsa nədir? Demək, bizim babalar olan bu cəza yerində gətiriblər də bunlara böcəklər var, qara böcəklər, ondan sonra peyin qarışıq gətiriblər, veriblər ki, bu da yumurudur. Bunlar da bilirlər ki, qapıdan bunları qusurlar ki, bunlar nə deyəcəklər? Bunlar başlayırlar, qabın ətrafına yığışırlar və qışqırmağa ki, qalan qalsın, qaçanı qovun. Böcəklər qaçır axı, qaçanı qovun. Ona gedib belə deyək də, həbsxananın müdürünə danışırlar ki, onlar baş xarab adamlar, nə bilim, xırnik yox, nə bilim, böcək yiyiblər, yiyiblər. Azad olub birtər, onlar da eşidiblər, belə bir yer var, qaçıb gəliblər biz tərəflərə. Deyim bir yenə baməzə əhvalat var ki, yapıncıdan istəyiblər ki, qənət düzəldib uçsunlar. Çox hündür bir zirvəyə çıxıblar, iki qardaş olublar. Bu yapıncını düzəldiblər, belə deyək, aeroplan formada. Biri oradan turlananda çox uca zirvədən turlanır. Turlanır, nə o turlanmağın aqibəti necə olacaq? Gelir başı dəyir yerə, ölür. Bu, indi ikinci qardaş gəlir, deyir ki, ay başan batsın, mən sənə demədimmi şuğu eytəb? Yəni şığı, quşlar şığıyır axı. Mən sənə demədim ki, köndələn git, sənə dedim şuğu eytəb. İndi biz aşıqlara zarafat eləyirlər, şuğu eytəpənlər, qaçanı qovanlar, köndələn gedənlər, biz aşıqlara yapışıb. Bəzən elə tayfalar var ki, eyni tayfadır, ancaq sonradan bölünüb bəhbətdir, mənim də aşıqlar. Seydirli tayfası bəlkə 5 yerə bəlir. Arqallar deyirlər birinə, bunların əsl kəndləri Pirili olub, indi Qıstafa rayonun ərəsində. Qədimli Xanvəli İskəndəri dəqiq 100% gəndirmək deyə bilərəm ki, indiki İqda tərəfdən gəlblər, Türkiyənin ərəsindən, o cümlədən çavuşdular, var o nəsillər ki, Türkiyədən gəlmədi, məşədilər və sarı məşədilər. Məşədilər İrandan gəlmədi, indi Ərdəbil yaxınlığından gəliblər. Bu sarı məşədilər, onlar da Qazaxdan köçmədi. Elə deyilənə görə İrəvanın yaxınlığında, Uşu deyilən yaşayış ərazisi olur, özlərinin iddiasına özlərinin Zəngbasar, yəni deməyinə görə, Zəngbasar İrəvanın yaxınlığında İrəvan çıxırdan gəlirlər. Orada Uşu deyilən yaşayış ərazisi olur, oradan gəlirlər. Xamoylular var ki, onlar vaxtı ilə Kəlbəcərdən, Göyçədən Zəngbasara, İrəvan yaxınlığından, oradan da bir qolu Məhəmməd gəlir bizim Xallabara. Onlar belə danışır özləri, öz nəsillər haqqında. Orada xırda nəsil var, həzirli nəsili var ki, onlar Borçalıdan köçüb gəlmədi. İndiki Gürcüstan ərazisi. O vaxt Borçalı, yəni hamısı Gəncə xanlığının ərazisində olur. Bəhram müəllim çox doğru vurğulayır. Həzirlər tayfasının Xallavara gəlişindən sonra Xallavara Borçalıdan aşıqların axını başlayır. Elə aşıq gecələri keçirilirmiş ki, 3 gün, 7 gün bu məclislər davam edirmiş. Son vaxtlar hətta İran aşıqları da Çalıya gəlib və Borçalıdan da bizim kəndlərə gəlirlərmiş. Qurğunam yurdumun təbiyyətinə, qurğunam yurdumun təbiyyətinə, neçə yaylaq gəzib aran görmüşəm. Çinəşi qartanlı qayaları mən, çinəşi qartanlı qayaları mən, göylərin qəlbini yaran görmüşəm, göylərin qəlbini yaran görmüşəm. Tutub yanan çöllərin, sinə
güneşin ot tutup yanan çölleri, kuzlara gönderir insan elleri. Bizim emeği seven yiğit elleri, her yanda yaradan kuran görmüşem, her yanda yaradan kuran görmüşem. O kent bizim kendimizdi. Erməni xalqı Azərbaycan dilindən çox söz və ifadə götürüb. Hansı ki, bugün də istifadə olunur. Bunu Xaqatır Abavyan yazıb. Deyilənlərə sizin münasibətinizi bilmək istərdik. Mən o yaşlı insanlarla söhbət eləndə kənddə biraz marağım var idi. Biraz deyirdim ki, deyirlər erməni ilə belə getdik. Deyirdim ki, siz erməni dilini bilmirsiniz. Necə? Nə dildə danışıb? Onlar hamısı Azərbaycan dilini bilirdi. Yəni, türkçə danışır. Aşağıya çıxım, Alexander Dumanın Qafqaz əsərində deyir ki, siz türk dilini bilsəniz, bütün Qafqazı gezə bilərsiniz. Deməli, bunun heç bir erməni adı çəkilsəydi, birdən deyərdilər erməni dilini bilir. Qoca ermənilər var idi, bizim dildə elə danışardılar, nə biləm, ləhcəsiz, zatsız deməzdin ki, bu ermənidir. Deməli, bunlar o zona, o cəmahtın ləhcəsi türk ləhcəsində danışır. Biz heç vaxt gedirəm, gəlirəm söz danışmamışıq. Biz orada gediyom. Gəliyor mu? Biz bəzən indi burada kürə deyirlər. Biz onu fırını deyirdik. Ermənilər də fırını deyirdi. Biz elə bildik erməni üçün. O fırında böyük qalın çörəklər bişərdi. Bəli. Bu çörəyə ermənilər somun deyirdi. Biz də somun deyirdik. Biz də öz daxilimizdə deyirdik ki, erməni sözünü niyə işlədirik? Sonradan gördük ki, Qaradəniz Sivasda həmən çörəklər bişir, ermənilər türkdən uğrayıb o somun fırınını orada gətirib. Biz heç vaxt da kürə deməmişik, fırını demişik, bir də təndir demişik. Yəni, bu, belə sözlər var. Biz, bizim cəmaatımız, məsələn, kürək, qarı kürəyən, təmizləyən. Ona demiş belə. Ha, belə. Biz kürəyimizə sırt demişik. Sırtımız, amma ona biz kürək demişik, qarı sırtı. Məsələn, biz burada it burnu deyirlər, biz ona quş burnu demişik. Bu cümlədə Türkiyədə də həmən söz deyirlər. Bəli. Yəni, oraya gələn ilk nəsillərdə hamısı Türkiyədən gəlir. Ümumiyyətlə, bütöv Azərbaycanımızda heç bir yerdə bizim danışığımız, bizim ləhcəmiz təkrarlanmır. O təkrarçılığı mən şahsivən tayfalarında eşidib izləmişəm. Bir də Kars İğdır köylərində o danışıqlara rast gəlinir ki, feilin sonluğunda şahsivən tayfalarında eynən bizim tələffüz kimidir. Kars İğdırda, belə deyim də, dil orada biraz assimilyasiyaya uğradığından, amma ləhcə uyğunluğu qalmaqdadır. Gediyom, gəliyom, aparıyom, gətiriyom, necə ki, türklərdə aparıyorum, gətiriyorum. Yəni, sizin kənddə də o ləhcə ilə danışıqla. Bu tələffüzlər çıxmağının, bəli, bizim kəndlərin danışığı bu cür olmuşdur. 1893-cü ildə Tiflis Gümrü Dəmir yolu çəkiləndə böyük bir stansiya düzəldi. Bu da dəmir yolu dayanacağı. Bundan sonra erməniləri bura axını daha çox başladı. Sonradan bu 2. Dünya müharibəsindən sonra Kaliningraddan köhnə kənd bir şəhərindən almanların bir neçə dənə zavodunu həmin şəhərə köçürdülər. Sonra Kravkan adlanırdı 35-ci ildə. Bu şəhərə yaxınlaşan bundan sonra ermənilər artıq bizim rayonda çoxlu təşkil elədilər və axıra qədər də xaricdən gətdilər. Onlara yerli ermənilər olaraq axbar deyirdilər. Onsuz bizə bir dənə ingilis dil müəllimi gəlmişdi. Kipirdan idi. Pedagoji təhsili yox idi. Biz söhbət edəndə deyirdi ki, Londonda Politexnik istəyir. Yəni bir yeri qutarıb. Təmiz türk dilində danışırdı. Hələ 1905-1906-cı illərdə ermənilər Qarabağı, Zəngəzuru və başqa yaşayış məntəqələrini viran qoymuşlar. Bu, mənfur siyasətin davamını 1-ci Dünya Müharibəsi dövründə həyata keçirmək planları da vardı. Müharibənin gedişatında baş verən hadisələr ermənilərin və onların havadarlarının Şərqi Anadoluda müstəqil erməni dövləti yaratmaq barədəki planlarının həyata keçməsinə mane oldu. Rus qoşunları Türkiyə torpaqlarından geri çəkildi. Onlarla birgə geri çəkilən azğın ermənilər yeni-yeni qırğınlar törətdilər. Mulla Qışlaq, Yuxarı Kilsə, Heydərli kəndi tam boşaldırıb 47-ci sülhünündə. Bu Stalin ölümündən sonra 53-cü ildə demək olar bir 20 ailə Mulla Qışlaq qayıdıb, bir 12 ailə Yuxarı Kilsəyə, Heydərli olar 70% geri qayıdı. Yəni bu kəndlər yenidən bərpa oldu. 88-ci il hadisələri bizim demək olar ki, işığı
yolu kestiler. Bizim kendimizin coğrafi mövqeyiyle bir yerdir ki, ya Qazaq gelmeliydik, ya Borçalı mahalına, Gürcistan'a. Doğrudan da bunu keçmək üçün iki tane rayon keçməliydik, Erməni rayonu. Bir çətin vəziyyətdəydi. Bu zömrədə mən gərək minnətdarlıq eləyim o vaxt kəndimizi Bakıda yaşamış ziyarlarının rəhbərliyiyle Ağ İstafadan, o cümlədən Murad Aşırov, o vaxt Qazaqların rakomu katibiydi. Onun təşəbbüsüyle vertolotlar qalxırdı, uçurdu bizim Palavarda futbol meydançamız vardı ora. Oradan uşaqları, qocaları çıxardırdı. Çünkü kənddən çıxmaq mümkün deyildi. Bir iki maşın çıxmışdı, gürləbaran olunmuşdu. Mühasirədə. Bəli. Biz 2 ay yarım, 3 ay yaxın mühasirədə qaldıq. Yalnız ələqə Qazaqdan qalxan vertolotlarla uçurdu, bəzən vertolotlara ateş açılıb. Bu faktlardır. Bəxtər müəllimi təsdiqləyə bilər. Biz oradan çıxmaq üçün iki rayona bizimlə hərbi gücümüz çatmazdı. Allah rəhmət eləsin. Hərbi yaxşı müdafiə olunur. Ancaq arxadan nə patronlar da vazimat gəlmir. Qoşalıyla bir iki dənə qarşım var. Allah rəhmət eləsin, hər ikisi dünyasını dəyişib. Bizim hərb müəllimlərimiz olub, isə müəllim, bir də məhər müəllim. Bunlar hər ikisi zabit olublar. Onlar xalqı, cəmaatı, müdafiəni yaxşı təşkil edirlər. Mən hər ikisindən söhbət eləmişəm. Bu komandirdən bizim deyirdi ki, biz deyir atışma 10 dəqiqəlik patronumuz var. Çalışacağım çok kısa. Birinci Dünya Muharibəsində 2 dəfə andıran için qoşunu Hallavar kəndinə hücum eləyib. Hallavarın müdafiəsini o vaxtı Xamoy Cahandar, Şöllü, Donay Hasan, bizim Xas Məmməd baba, bunlar təşkil eləyiblər. Xas Məmməd Türkün qoşunu, Yakup Şevki Paşanın qoşununu yönləndirib, bizdə Şibili dağı var idi. O dağdan belə deyim də binoklundan baxanda görüblər ki, Tapın düzündən erməni qoşunu Hallavara hücum eləyir. Oradan toplarla ateşe tutublar. Həmin vaxta qədər də ermənilərdən 30-a qədər itki verən olub. Çünki bizim silahlı adamlar, silahlı müdafiə dəstələri zalpla ateş açarlarmış. Ermənilər təşvişə düşüblər ki, bəs burada qoşun bölüyü. Kazım Karabəkir Paşa olub Hallavarda, düşərgə salıb. Hətta onun böyük zabitlərindən, Hallavar qızlarından o vaxt evlənib Türkiyəyə köçənlər olur. İkinci dəfə Yakup Şevki Paşanın qoşunu gələndə və qayıdanda ermənilərə Gümrü tərəfdə, Gərgər dərəsi tərəfində layıqlı cavab verəndən sonra geri dönəndə Hallavara təklif ediblər ki, köçün, bizlə gəlin, ordu ilə, qoşunla qayıdın, Karsa İqdara gedək. Hallavar cəmaatı razılaşmayıb, elin yerdən qalxması ağır bir məsələdir. Amma Türk orduları çoxlu silahlar saxlamışdılar. Sovet kəşfiyyatının öyrənməsi nəticəsində həmin silahlara görə çox insanlar sürgün olundu, tutuldu, cəmaatın əlindən alındı. 88-ci hadisələrində o silahlardan müdafiə üçün istifadə elədilər. Ukraynadan gəlmiş tank rotasının da başında Şəmkirdən Azərbaycanlı idi. O çox ürək-dirək verirdi insanlarımıza ki, ermənilər heç nə edə bilməyəcək. Kəndimiz belə qurtardı. Biz əlbəttə Qərbi Azərbaycandan nə qədər tələf olan insanlar var, onların ruhu önündə baş əyirik. 10 dekabrda Hallavara hücum günü təyin eləmişdilər. 7-si dekabrda bizim region zəlzələdən çöktü. Bizim kendimiz. Hallavarın özünə xas hansı adətləri, bayramları olub? Xıdır Nəbi bayramı deyirlər buralarda, amma bizdə o bayrama Xıdır Elləz bayramı deyirdilər. O Xıdır Elləz bayramında baxıb görürdüm ki, tingriçilik ayinləri var. Çıtdıqan deyilən bitkidən düzəldilirdi indiki şam yandırmaları. Niyyətlər olunurdu. Qovut düzəldirdilər, qovut ətrafında da həmin çıraqları birləşdirib yandırırdılar. Bizdə pirin döşü deyilən Xızır Peyğəmbər, bax, bizim Xıdır Elləz bayramında belə yad edilir, özü çox böyük bayram əhval ruhiyyəsindən keçirilirdi. Bizim kəndlərdə, Bəhram müəllim özü də bilir, el qurbanı adətimiz var idi ki, çox möhtəşəm keçirdi. Demək, dağların, yaylaqların geri kəndə dönəm vaxtları, zamanları onu axsaqqallar təyin eləyirdilər. Əsasən də 4-cü günə təsadüf eləyirdi, ya cümə günlərinə təsadüf eləyirdi. Məktəb açılmağa bütün kəndlər, bütün o 5 para kəndlər, hər bir ailə yaylaqlara qalxırdılar. Burada at cıdırları, güləşmə, kənarlarda güllə yarışları, bütün el bir-birinə qonaq getmələri, bu yaylağın o yaylağa, Kəndirbaz yaylağından Qoşabulaq yaylağına at sürüb gəlirdilər. Çırçırda cıdır meydanı var idi ki, həmin qurbanlıq günü at ayağının səsindən qulaq tutulur. Bu Hallavara xas bir
özünə məxsus bayram bir bayram idi. Elə bil ki, insanlar yaylağa köçəndir, geri qayıtmaq, yaylaqdan geri kəndə qayıdanda, yəni sağ salamat qayıtdır. Niyyət eləyərək. Niyyət edərdilər. Özü də ki, bütün cəmaat yaylaqda olardı. Yəni sentyabra bir həftə qalmış, dördüncü günü, cümə günü. Bəzən də elə olardı, bir də gördün yağış başlayır dağın başında, bir də gördün sulu qar yağır. Elə bir vaxtlara da rast olmuşum. Onda da aqsaqqallar artıq o yüksək ziyarətlərə yox, aşağı misin, hatta aşağı səri, yəni biraz işdə olan yönəldərdilər cəmaatı. Ən maraqlısı, ən xoşuma gələn böyük qazanlar olardı. Hərə bir dənə heyvan götürər, kiçik heyvanda, malqara yoxdur, qoyun quzu. Hərə bir hissəsini götürüb atardılar o qazanı. İndi orada bir nəfər, iki nəfər onu pişirərdi. Böyük bir süfrə açılardı, yaşıllığın üstdən. Biz də bizim ilin axır çərşənbəsi. Möhtəşəm bir bayram idi ki, ətrafda Azərbaycan kəndlərinin cəmaatı da bizim həmən bayrama gəlib baxardılar. Qara zurnanın sədaları dünyanı götürər. Bakıda, başqa yerdə, əsrin dövrdə, əsrin məkanında oxuyanlar və yaxud işləyənlər həmin gün çalışardı ki, kəndə gəlsin. Demək, qəbirstanlıq bizdə iki çayın vadisində yerləşirdi, kəndin mərkəz hissəsində tərəf. Bir adətimiz o idi, qəbirstanlığın altında ehsan paylardılar qənd. Kurma, kişmiş, bu şeylər. Orada molla çıxardı, önündə iki şaxsaqqal, orada bir-bir dualar oxunardı. Bu, inandırım sizə, bəlkə də 2 kilometr məsafə uzanardı ehsan paylayanların. Gündüz hamı bir-birindən görüşərdi, küsürlər barışardı. Onu axşam bizdə papaq atmağı qadağa eləmişdir. Papaq namus deyə bizdə qoymazlar. Bizdə torba tikərdi. Bizdə papaq atsan, axsaqqal görsə qulağını cibindən qoymaq. Bəxtər müəllim dedi, Heydərlidən aşağıda bir Hacıqara kəndi vardı, erməni kəndiydi. Əvvəllər Azərbaycan 70-lər yaşayıb, sonra ermənilər məskinləşib, adını da dəymişdi, makaraşin qoymuşdular, nəsə. Kəndin yanına atları yığardılar, kimin böyükəti var. Elə bil ki, bir dənə hədiyə kimin atı gəlsə, kalxoz tərəfindən bir dənə quzu, yəni bir heyvan, hədiyə verərdilər. Sonra bizdə yəni güləş döşəkləri olmazdı. Bu vaxtı bizdə biraz yüksəklik olduğuna görə yaşıllıq gec olardı apreldə. Bizdə elə bir üzr istəyirəm, malın peynində basma deyərdik, onu yerə sərirdilər, quruyurdu orada. O qədər yumşaq olurdu, bizim güləş yerimiz həmən o basmaların üstü olardı. Hələ qardaşım balaca olur ki, əkin o yatsı yadırı gəlir. Çox qəribə idi, Xıdır İlləz axşamı bizdə xaşıl deyilən şey pişirlər. Üstə də sarımsaqlı qatıq var. Bunun mənası var da, bir qatıq. Bizdə onu düyüdən də yedirlər. Hə, yarmadan yedirlər. Yəni çox, bundan yox, yarma, sarı yarma var. Xıdırilləs xaşı ondan olur. İndi bulğur da bundan yedirdilər. O vaxt bulğur demirdilər, ona yarma deyirdilər. Deməli, kim tez dursa uşaq dövrümüzdə, indi tutaq ki, mənim hansısa qohumum yatır. Mən o xaçlı qapda götürüb gedirdim, o qatıq onun başına vururdum. Başını qatıqlayırdım ki, sabah ona uşaqlar güləcək ki, sən təmbəlsən, sən yata bilməsən. Məktəbdə danışırdılar ki, hə, mən getdim, filan kəs yatırdı, onun başını qatıqladım. 70-ci illərdə zətdə bu yavaş-yavaş elə bir insanlar bunu unutdular. Bəli, əziz dinləyicilər, daha bir verilişimizin sonuna gəldik. Əbu Turxan deyib, səndə vuruşmaq əzmi hələ qalırsa, deməli, düşmən vaxtından əvvəl sevinir. Bəli, düşmən sevinməsin, çünki mütləq zaman gələcək ayrı düşən övladla ananın həsrətinə son qoyulacaq. Bugün söhbət açdığımız Pənbəh mahalının Hallavar kəndi də öz həsrətlərinə qovuşacaq. Qulaq astığınız O Kənd Bizim Kəndimizdir verilişinin qonaqları da Hallavar kəndinin ziyalıları Bəxtiyar Abdullayev və Bəhram Xıdrov idi. Proqramın müəllif və aparıcısı Gülnarə Nimətova, rejissoru Ramin Həzərxanoğlu, redaktoru Bəxtiyar Bəxtiyarovdur. Sağ olun, sağlıqla qalın.